Hoş geldiniz, sefa getirdiniz hanımlar ve beyler. Bugün iyunun 29'udur. Bu aya olan son Sport Plus layihasını size teklif edirik. Hoş geldiniz, sefa getirdiniz. Mikrofonda Anar Nebi, telefon başında Gülnare Hanım, pult arkasında ise Elnure Hanım olacak. Sport Plus layihası bir komanda olarak xidmət istədi. 105 FM'de 18. buraxılışımızla hoş gelmişsiniz, sefa getirmişsiniz. Var olan layihamız 2013-cü ildən xidmətinizdədir. Bir bağlıca qocaltdıq layihəni 2014-cü ildə. Əziz dostlar, hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bugün maraqlı bir proqram olacaq. Bizə zəng edəcəksiniz. Telefon nömrəmiz 497-51-83. Bəli, bizə zəng edəcəksiniz. Niyə görə? İngiltərə-Almanya oyunun hesabını soruşacaq sizə. Maraqlı Avropa çempionatı həyəcanı gedir. Bugün çox dəyərli qonağımızla həm Avropa çempionatı, həm də futboldan, ümumiyyətlə futbolda baş verənlərdən danışacaq. Siz FM 105'dəsiz. Ötən həftə çox ama çox səskili bir proqram oldu. Cavid Hüseynovla söhbət etdiyiz dostlar. Bugün Judo Federasiyasının vice prezidenti, Olimpiya çempionu Elnur Məmmədlinin doğum günüdür. Onu təbrik edirik. O şəxs buradadır. Azərbaycan futbolunda illərdir var olan şəxs. İllərdir Azərbaycan futbolunda çalışan şəxs. Onlara çox bir söz var. Deyir, futbolun kikini də bilir, mikini də bilir. Çünki o futbolun içindədir. Özdə ifadəmə görə özür istəyirəm də, başdan sovdu yola vermək, önəmsəməmək yox. Tam ciddiyyət, tam məsuliyyət və işin peşəkar şəkildə görülməsi ilə əlaqədər tam olaraq yönələn, konsantre olan bir şəxsdir. Bugün buradadır. Çox təşəkkür edirəm gəlib proqramımıza. Məşçi qapıçılar üzrə Baku Sporting futbol komandasında məşçi ümumiyyətlə Azərbaycan futboluna heç də yad olmayan bir şəxs. Baku Sporting uşaq futbol komandasının baş məşçisi, uşaq futbol komandasının baş məşçisi, qapıçılar üzrə məşçi illərdir futbolun içində olan şəxs Ramiz Əhmədov. Özü də futbolçu olub. Hoş gəlmişsiniz. Mikrofonla topla dostlaşdığımız kimi meydançada dostlaşacaq. Futbolçu, neçə il futbolçu kariyeriniz olub? Mən deyim də, deməli, 82-ci ildən 94-cü ilə qədər. Ancaq qapçı olmuşsunuz? Bəli. Niyə qapçı, Əhmədov? Özünüz sevdiniz, seçdiniz qapçı? Mən sizə deyim, çox maraqlı hadisə olmuşdu. Uşaq futboluna mən yazılanda təzə qısa müddət başladım oyuncu kimi, sonra elə bir hansısa bir oyuna yadıma gəlmir, qapçı gəlməmişdi və sizi daxil edədilər. Məşçim Vyacheslav Semiglazov vardı, yəni o tanımış futbolçu, SSR millisində o vaxtı oynayan futbolçu idi. Doğru. Yəni o bizim məşçimiz idi. Mən soruşdu kim qapıda dura bilər, mən dedim ki mən. Yəni o oyundan başladım qapçılıq kariyerama. Peki şablon bir sual olacaq, amma daxilində bir önəmli bir mesaj var, fikir var, o cavab var, onu almaq istəyirəm sizdən. Futbolda hücum, müdafiə, yarım müdafiə, qapçı. Hansı daha çətindir? Qapçı. Qapçı.
Kamandan yarısı olduğuna göre kapçı kamandan yarısıdır. Bilirsiniz ya, kapçı ümumiyyətlə mənim kariyerim öyle olub ki çok maraqlı, en çətin şeyleri mən görmüşəm. Mən bir de belki onu da bilmirdiniz. Mən kapçılıqdan başqa hakim de olmuşum. Premier Liga'da. 6 il hakimliyə eləmişim. Onda sualı biraz da düzeldim. Hakim olmaq çətindir, kapçı olmaq. O da. İkisi de. Yani bilirsiniz necə, elə adicə dünənki oyuna bax, yadımıza salanda yani o kapçı səhv elədi. Çok dəhşətli bir səhv. Dəhşətli səhv oldu, ama yani belə götürədə bəxti gətirdi ki, komandası qalib gəldi. Doğru. Yoxsa hamısı o yıxacıydı, sürüyəciydi. Yani bilirsiniz necə, kapçı misal üçün o qədər olub ki, kapçı yaxşı çıxış eləyib. Misal üçün 85-86 dəqiqə bir səhv eləyən kimi pressalar, nə bilim, məşçilər, yani hamı deyir ki, kapçı səhv elədi. Ama hücumçu misal üçün o qədər olur ki, gol vura bilmir. Yani adicə bir dənə momentdə görürsünüz, axırıncı saniyədə yani bir dənə gol vuran kimi deyirlər, filan kəs gol vurdu. Yani. Mbappe dünən penalı qaçırdı. Yani. Sonra özür istədi, ama özür nəyə yarayır bilmirəm. O futboldur. Futbolun güzelliği ondadır ki, yani hansı komanda qalib gəlir, hansı komanda misal məğlub olur. Yani o futbolun güzelliği elə odur. Dünən iki möhtəşəm geri dönüş izlədi. Birində geri dönüş edən güldü, birində üzüldü. Çox möhtəşəm iki qarşılaşma oldu dünən. Xorvatiya-İspaniya və Fransa-İsveç. Bəli. Avropa çempionatından danışacağıq. Amma bir bazı sizin kariyeranızı vərəqləmək istəyərdim də. İlk klubunuz. Mən deməli ilk klubum məndə necə oldu? Mən uşaq futbolunda, Neftçi uşaq futbolunda o vaxt dedilər ki, yəni akademiya sözü yox idi ümumiyyətlə. Akademiya sonra təzəlliyəcə o başladı. İndi onu da qayıdaram. Neftçi uşaq futbol klubunda mən oynamışam. Gendirə mənim məşqim Vyacheslav Semiglazov idi. Sonra deməli 84-cü ildə avtomobilçi komandası vardı. Avtomobilçinin geçebilir. Anatoli Banişevski orada baş məşçiydi. O mənə dəvət elədi. Ən birinci klubum avtomobilçinin geçebilirdi. Sonra deməli OYK klubunda OYK klubunda yaxşı bir komandamız vardı. Biz deməli yaxşı nəticələr verirdik o vaxtı. Bir il yarım yani o komandada oldum mən. Sonra Göyəzən klubunda Qazaq 9-cu zonada oynadım. Və 88-ci ildə mən getdim Samara Krilsovet. O Qoybaşov idi. Krilsovetov. Və 94-cü ilə qədər orada oynadım. Kifayət qədər uzun legioner həyatınız olubdu onda? Ardası deyəndə 6 il. 6 il. Son komandanız oru oldu? Bəli, Krilsovetov. Neçə yaşında bitirdiniz kariyerinizi? Mən tez bitirdim. 94-cü ildə mən bitirdim. Neçə yaşınız var idi onda siz? Mən dünyaya göz açanda siz kariyerinizi bitirmişsiniz. Neçə yaşınız var idi 94-də? İndi 54 olsa, yani o vaxt... 20... Yox, biraz. 54, indi 90, 27 il çıxaq da 54-dən. Çətin yerdən gəldiniz. 54-27. Yıldar köməklə bizə. 54-dən 27 çıxırıq. 34, 20... Düz demişəm, da mənim 27 yaşınızda. Aha, 27. Da mənim yaşımda kariyerimi bitirmişsiniz. Ha. Yani ona da səbəb oldu. Necə o vaxtı məndə elə bir dizimdə böyük problemlər oldu. Sağ dizimdə. Oradasa bir 7-8 ay mən demək olar ki məşq eləyə bilmirdim. Yani məşqə çıxanda ayağım çox ağır idi. Yani həkimlərlə əməliyyatdan da qorxdum mən açığı. Yani sonra Ramiz Əhmədov, çox örməkli Ramiz Məlim, kariyerinizi bitirəndən sonra hakimlik etməyə başladınız. Necə? Onu biraz dəqiqləşdirək. Yox, mən sizə deyim. Deməli, kariyeramı bitirəndən sonra sağ olsun, yani orada Samarada mənə dəvət elədilər Krilsovet uşaq futbol məktəbinə. İki il mən orada çalışdım baş məşqçi kimi. Sonra elə oldu ki, yəni qərara gəldim, qayıdım vətənə və 2001-ci ildə mən qayıtdım Azərbaycana.
qayıtdım və o vaxtı 2001-2002-də futbolumuz biraz yanmışdı. Dayanan vaxtları idi. Dayanan vaxtı idi və günün bir günü çox maraqlı bir şey oldu. İndi mən bitirdiyim bədən tərbiyə institutun stadionu stadionda turnir gedirdi. Və bizim hörmətli o da mənim məşqim olub, avtomobil ismin keçirildi, Nadir Qasımov, bizim veteranımız. Nəsə oturduq, söhbət elədi. Bu da mənə dedi ki, boyun buxum var, deyir. Bəlkə hakimlik eləyəsən. Dedim, olur, hakimlik deyəndə futbolu mən bilirəm, amma hakimliyin öz incə bir şeylər var ki, yəni onu bilmək çox çətindir. Çox çətindir. Valla, mən onu görürüm, bəyələr sual verir ki, qapçılıq çətindir ya hakimlik. Mən inansız, nə onu, nə onu, bölə bilmərəm onları. İkisi də çətindir. Nəsə, mən razı oldum. Razı oldum və yani başladım hakimliyə. Hakimliyə yan hakim kimi gedirdim oyunlara. Yani birinci dəstədən başladım Premier Liqaya. Yani çox açığı deyim sizə ki, ağır oyunlara gedirdi. O vaxtı mənim elə bir briqada deydi. Azər Əsgərov bizim hörmətli yan hakimimiz olub. Ağır oyunlara gedirdi və sonra qərara gəldim ki, baş hakim olum. Yani, neçə il hakimliyi elədiniz ümumilikdə? 6 il. Çox qırmızı kart göstərirdiniz və rəqə? Yox. Yox. Mən açığı, əgər indi məşçilikdən hakimliyə söhbət keçdi, mən xoş deyirdim, futbolu ümumiyyətli xoş deyirəm, yəni və xoş deyirdim ki, komandalar oynasın. İngiliz futbolu? Komandalar oynasın. Yəni, bilirsiniz necə, bəzi hallarda oyunlara baxırsan, hakim tez saxlayır, oyun sınır, tempi öldürür. Ondan başqa futbolçular əsəbləşir. Yəni, bunu bilirsiniz necə, futbolu oynamayan insan onu bəlkə başa düşə bilməz. Amma futbolu oynayan insan görür ki, o temp düşəndə özü əsəbləşir və oyun getmir. Futbolçunun emosiyalarına meydançada oynamaq olmaz. Hə, əlbəttə. Bəs niyə hakimliyi bitirdiniz? Hakimliyi bitirdim deyəndə... Yaşa görə? Yox. Orada belə bir şey oldu. Mən seçim qarşısında qaldım. Mən həmin 2004-cü ildən Azərbaycanda belə bir çıxmasın yayına qapısı məşəyəm ki, 15 il milli komandada çalışmışam. Azərbaycan yığmasında. Elə onu qreifinin əvvəlində söylədim ki, işini çox peşəkar gəncəsində bilən və istiqamətləndirən Ramiz Əhmədov. Buyurun. Və mən qaldım yəni belə, bilirsiniz necə, həmi milli komandada işləyirdim, həmi Premier Liqanın hakimliyi eləyirdim və bir tərəfdən mənim üçün Hasan dedi nəyə görə, yəni meydançıya çıxanda hər bir futbolçu mənə tanıyırdı. Mənə tanıyırdı məşqi kimi. Və mən qaldım belə, neyiniyim? Bir əldə ki, qarbı sıtmağı uşaqdır, yəni birini seçməlisiniz. Yəni mən seçməliyəm, ya ora, ya bura. Mən də nəyə görə seçdim, fikirləşdim açığı, yəni hakimlik kariyerası, necə deyim, həmi tez bitir. Həmi doğrudan demirəm, mən məsuliyyətdən qaçan insan deyirəm. Yəni sözün qısası mən məşqçiliyi seçdim. Yəni nəsə onda gördüm ki bir necə deyim sizə, istəyim ona biraz çoxdur məşqçiliyə və onu da elə bir nəticə çıxartdım ki düz də elədim, yəni səhv də eləmədim. Hansı komandalarda çalışmışsınız məşqçi olaraq? Hansı komandalar deyəndə mən deyim də milli komanda öz yerində? Milli komanda, yox, belə milli komanda mən sizə deyim də o vaxtı qapçı məşqçi ümumiyyətlə Azərbaycanda çox azdır, aradası 4-5 nəfər idi. Mən də deyim sizə adları Cəmaləddin Əliyev, mən çox hörmətli məşqçi, qapçı məşqçi, yəni insan kimi. Sonra sizə deyim, mən deyim o vaxtı qapısı məsələ. Az idi. Çox az idi. Son çalışdığınız komanda? Elxan Asanov oynayırdı, Dima Kramarenko oynayırdı. Son çalışdığınız komanda məşçi olaraq? Son çalışdığım U21. Biz İslam oyunlarının qalibi olduq. Aha, o zaman siz idiniz. Yəni o vaxtı mən deyim də, mən bir anda mən 15, 17, 19 komandasında qapçı məşqi işləyirdim. Yəni
kendilerim kapsın mescisi olmadığına göre. Ve inansız ben doğrudan eziyet çektim. Şimdi bir şey geçirdim ki o meydançadan kaçırdım oraya, o meydançadan oraya ama çattırırdım sağ olsun. Tebriz Bey'ydi de o ürünün başına. Yok yok yok. Vakti... İstanbul'un galip olandığı baş meçki miydi? Yaşar Fahat. Yaşar Ağzı. Yaşar Merlim idi. Size az sonra o her bir veçte orada kırmızı sual, açık sual. O olacak ben, az sonra. Ben hazırım. Hazırsınız. Beni de girebilirsiniz. Telefon numaramız 497-51-83. O kadar maraklı söhbət edir ki Ramiz Əhmədov telefonlar demək arada yadımdan çıxır. İngiltere Almanya oyunda hesabını olar. Açıq sual verəndən sonra, sual cavabından sonra Avropa Şempiyatı bölümünə keçid alacaq. Bizə zəng eləyə bilərsiniz. Telefon numaramız 497-51-83. Çox hörmətli Əhmədov. Bəli. Söylədiniz ki milli komandanın müxtəlif yaş kateqoriyalarında çalışmışsınız. Bunu sizə həm azərkeş olaraq, həm keçmişdə futbolçu olaraq, həm hakim olaraq, həm də bir məşqçi olaraq, ümumilikdə hər bir sahədə çalışdığınıza görə, hər bir sahədə çalışdığınıza görə, hər bir sahədə var olduğunuza görə də təcrübə topladığınıza görə bu təcrübələri bir yerə cəmləşdirib ümumi açıq sual cavab verməyinizi istəyirəm. Sual belədir. Niyə görə? Axı, niyə görə? Bizim milli komandamız Şimali Makedonya. Hətta Olimpiya stadionunda dəhlizdə biz bunu söhbət edirik sizdən. Biz o komandanı məğlub da eləmişdik. 1-0 ya da 2-0 yadımda deyil. Daha sonra İsveçlərin özü. Bizdə niyə yoxdur? Bizim azərkeşlərə mən həmişə deyirəm, rəyim ağrıyır. Biz o günü nə vaxt görəcəyik, Ramiz Əhmədov? Nədir problem? Ha tərəfdədir problem? Necə eləyək? Həll yolunda... 7 ildir bu layihə var. 7 ildir mən deyirəm, orada da heç nə yoxdur. Bəlkə siz bizə bir işıq ucu göstərəsiniz. Buyurun. Mən onu fikirləşmədən sizə deyərəm, cavabını da bilirəm nəyə görə. Ümumiyyətlə, 15 il ərzində milli komandada işlədiyim vaxtda məşqçi kimi 47 ölkədə olmuşam. Yəni elə ölkələr var ki, məsəl üçün 10 dəfə, 10, 12 dəfə, 15 dəfə sözüm onda yox. Biz gedib məsəl üçün baxırdıq uşaq futbolunda necədir. Yəni başqa komandalarda vəziyyət necədir. Mən sizə bir söz deyim. Yəni bəziləri bilmir, amma bu həqiqətdir. Azərbaycanda bu günləri yaxşı məşqçilər var. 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 Kim nə deyirdisin, yaxşı məşqçilər var. Söhbət ondan getmir ki, misal üçün, mən açıq danışıram sizlə. Buyur. Kateqoriya aldı, mən misal üçün pro kateqoriyalıyam, A kateqoriyalıyam, mən yaxşı məşqçiyim. Məşqçi, bilirsiniz necə? İşi ilə göz qabağında olmalı. Göz qabağında. Mən sual verirlər ki, misal üçün, siz necə deyə bilərsiniz ki, bu yaxşı məşqçidir ya pis məşqçidir? Yaxşı məşqçini mən deyə bilərim ki, əgər məşqçi kariyer ərzində, misal üçün, heç bir futbolçunu milli komandaya verə bilməyibsə, deməli, o kariyeranı boş vaxtı etirib. İndi suala mən cavab verirəm ki, birinci növbədə və yeganə bir bu şeydir ki, Həlli yolu, mentalitet. Yəni mentalitet, bilirsiniz necə, mən həmişə deyirəm, baxın, bizim qardaş ölkəmiz Türkiyə. İndi futboldur, yenə, misal üçün, söhbət uduzmaqdan getmir. Yəni uduzublar indi səbəbi, yəni mən deyə bilmərəm nəyə görə də, amma adicə, mentalitet, mən sözü demişəm, biz Azərbaycanlı kimi, yəni hər bir Azərbaycanlı, mən 100% bilirəm ki, öz torpağını, öz vətənini, öz bayrağını, öz prezidentini, öz nə bilim, simbolik qalib xalq kimi, yəni biz, necə deyim, ürəyimizi verərik. Doğru. Biz deyək. Adicə bir dənə himn oxuyanda, mən həmsə deyirəm ki, biz necə, himni oxuyanda sən o himni oxumaqla 1-0 öndəsən. Doğru, razıyam. Razısın məndən? Mən razıyam. Amma mən həqiqəti deyirəm sizə ki, misal üçün, o qədə olur ki, mən uşaqlar demişəm, ay kişi, misal üçün, siz meydançaya çıxırsınız, söhbət heç hələ kimdən getmir, siz meydançaya çıxanda siz özünüz üçün o elə çıxmalısınız ki, yəni rəqib baxanda sizə qorxmalıdır. Razıyam. Razısın mənim? Razıyam.
birinci səbəb budur. Biz nə qədər futboldan söhbət gedir, nə qədər biz mentaliteti dəyişməsək, bizə çətin olacaq. Xırda bir misal deyim, çox özür istəyirəm. Macaristan, uduzdular, qrupta qaldılar. Amma gördünüz mü necə dövüşdülər, ürək qoydular, canlarını qoydular, bayrağına, ölkəsinə, vətəninə. Gördünüz mü necə gözəl, ləyaqətlə oynadılar. O birisi tərəfdən, mən bayaqları nədən başladım? Dedim ki, misal üçün bizdə yaxşı məşqçilər var. Doğru. Ama burada bir tane vergi koyak mı onlar? Ama vergi koyuram. Koyak mı? Yok, bir şey söyleyeyim. Ha. Yaşı meclislerimiz var, doğru mu? O zaman niye biz gününe 5.000-10.000 verip dibyazinleri, onları bunları getiririk? Yok, bu sual uzun. Sigametlendi. Bu uzun sual biraz böyle... Ağır oldu. Bakın yerli meclislerimiz varsa, ben niye gününe 5.000 dibyazine veririm, sonra şuturluklileri getiririm, hakimler komitesi rehberi koyuram? Ben o çatmır arada. Ben... Bilirsiniz necə, indi deyirsiniz ki, Ramiz müəllim biraz qaçır sualına. Yox, estağfurullah. Mən sualdan qaçan deyirəm. Buyurun. Yəni, bu elə məsələdir ki, yəni, biz o koridorda oturub söhbətləyəndə, hər bir insan, yəni, öz işi ilə məşğul. Mən razıyam. Ona görə də mən gen deyirəm, mən İlxan müəllimə böyük hörmətlə yanaşıram, Məmmədova. Yəni, əgər federasiya hesab eləyir ki, misal üçün, gələn məşqçi xaricdən gələn məşqçi kömək eləyə bilərsə, yəni biz hörmətlə yanaşmalıyıq. Yəni tribini qanunlarımızı deyirsiniz də, Ramiz müəllim. Hakimlər rəyinizcədir. Mən sizə belə deyim də, axır vaxtlar elə də yaxşı deyil. Ürəyimcə döyür, açığı. Yəni nəyə görə? Mən sizə yenə səbəbi deyim. Demirəm ki, bərbaddır, amma səhvlər həmişə olur. Siz futbolu hakimlik eləmək üçün birinci növbədə hakim futbolu özü oynamalıdır. Razıyam. Əgər sən bu sistemin içində, misal üçün oyunçu yıxılanda, məndə o qədər olur ki, misal üçün qapçı, oyunçu yıxılanda o hissi mən özümdə hiss eləyirəm. O necə sıyrılır, necə o ağrı, yəni onu əgər hakim özündə hiss eləmirsə, o hakimliyi çətin eləyə bilər. Var, yəni belə baxanda yəni cavan hakimlər var, misal üçün Məsiyev mənim xoşuma gəlir. İlçin. Yəni mən eşitməmişim, deyəsən futbol oynamayıb, amma hakim kimi misal üçün o yaxşı idarə eləyir. İndi yəni səhvlər olur, səhvlər olacaq, yəni yenə deyirəm, bu futboldur. Futbolun gözəlliyi elə bundadır. Ona görə görsünüz, həmi məşçilikdən, həmi hakimlikdən söhbət elədi. Ona görə deyirəm ki, siz maraqlı həm söhbətsiniz. Deməli, Ramiz müəllim, bir təbrikim var. Onu təbrik, o çatdırım. Sizin də çox yaş tanıdığınız şəxs. Bəlkə heç xəbəriniz yox idi. Bugün mən sizə məlumat verəcəm. Amma çox güman ki, bilirdiniz. Onun bugün doğum günüdür. Söhbət Ərşad Nadirovdan gedir. Bugün onun ad günüdür. Doğrudan. Amma mənim xəbərim yoxdur. Böyük olan olsun. Təbrik edirik. Böyük olan olsun. O, babası General Ərşad Nadirovun. Bilirəm. Adını daşıyır. O yüzden... Bütün şəhidlərimizin qarşısına baş əyirik. Ərşad Nadirov bugün öz doğum gününü gedir. Siz bilərsiniz, 13 yaş tamam olur. Bizdə oynayırdı. Bak, sportikdə çalışır. 11 yaş olur. 2012 idi. 9 yaş olur. 9 yaş olur. Təbrik edirik. Təbrik edirəm. Onun atası mənim həmi rəhbərimdir. Vüqar Nadirov həmi dostumdur, həmi balaca qardaşımdır. Çox gözəl insan. Mən o günlərdə dedim ki, mən çox şadam ki, mən bu Baku Sportsin ailəsinə qoşulmuşam. Siz gələndən sonra başqa bir gözəlliyə rəng qalba qatıb mısınız Baku Sportsinqə? Laşıq deyirəm sizə. Burada siz yenə demirəm. Bilirsiniz, biz jurnalistlər nəyə varsa onu deyir. Qaraya qara. Həqiqətən söyləyirəm, başqa bir səviyyə qatmışsınız. Buna görə bu sizin bizə qatdığınız səviyyə peşəkarlığınızdan qaynaqlanır. Anar mənim, bilirsiniz necə? Mən ümumiyyətlə tərəzi bürcündəyəm. Yəni, necə deyim, sülh sevən insanım. Ən belə necə deyim, xoşa gəlməyən bir şey insanı, və görürəm kimsə dava eləyir, spor eləyir, o mənim üçün çox belə pis təsir eləyir. Mən həmişə çalışmışam ki, misal üçün futbol oynayanda da, kariyeramda da, misal üçün mən həmi burada, həmi Kral Sovetov oynayanda mən çox dostlarım qalıb var. Yəni, çalışmışam ki, normal üsiyyət qurum, yəni insanlarla normal atmosferdə olum.
Ona göre Baku Sporting'a gelenden yine ben çalışırım ama çalışacağım ki yani biz de oradan aile kimi birbirimize desteği ola birbirimize. Biz beyler dedim kolektif söhbeti. Yani doğru. Ailede sül, mehribançılık olmasa o aile huzur olmayacak, huzur. Yani o firavanlık olmayacak. Bu da fırdırlar olacak, değinmeler olacak. Ben görsüz özüz de bilirsiniz. Vugar müellim sağ olsun. Yani biz ayda haftada bir defa ya iki defa yığışırız. Oynuyoruz. Yani ben açığı teze mənə deyəndə çürüşüm dedim ay ben 50'ni keçmişəm. Mənə biraz ama indi özüm özü biz necə həvəslə yani gəlirəm canla başla oynuyoruz. Oturup müzakirə edirik. Siz ama beni şoka saldınız ha. Dediniz 54 yaşı var. Mən size 45-46 verirdim. Sağ olun. Özünüzü yaşı zamanınızı başlayalım. Deməli Ərşad Nadirovun ad günüdür. Biz Ərşad Nadirovu ürəkdən təbrik edirik. Ona ən xoş arzularımızı çatdırırıq. Təbrikə atası Vüqar Nadirov, anası Nigar xanım, bibiləri Röya xanım və eyni zamanda Şöylə xanım qoşulur. Qaya təbrikə qoşulanlar arasında Baku Sporting kollektivi də var. Ərşad, inşallah sən xoş günlərinlə, gözəl günlərlə, uğurlu nəticələrlə bizi hər zaman sevindirəsən. Amin deməkdə bizdən düşür Ramiz müəllim. Amin, amin. Bizə zəng edə bilərsiniz. Bəli, bəli zəng edə bilərsiniz. Elnora xanım indi deyəcək hansı nömrələrə? Telefon nömrəmiz 497-51-83. Elnora xanım demedi ama səsləndirdi. Bu səbəbi düzəldir sizi. Əziz dostlar, İngiltərə Almaniya. Keçdi Avropa Çempiyonatı heyecanına. Bugün akşam ne gözləyirsiniz? Mən adətən burada Vüqar Nadirovda olanda bütün qonaqlarımdan ən çox sevdiyim ama bəzi qonaqların heç sevmədiyi hesab almaq məsələsini toxunuram. Diri hesab ne olar akşamki oyun? Mən sizə desəm, bəlkə haradasa necə deyim bir kreativ bir nəticə deyim. Yəni o mənim öz şəxsi. Əlbəttə ki, subyektiv yanaşma. Misal üçün, İngiltərə, Almaniya mənə gəlir ki o haradasa 11 metrəyə gedəcək. Uzatmalara. Uzatmalara. Uzadı penaltı. Orada mənə gəlir ki, Almaniya. Neuer faktoru. Hə, Neuer faktoru. İsveç, Ukrayna, mən sizə deyim. Çox istəyirəm Ukrayna keçsin. Mən çox istəyirəm. Mən inansız, mən Ukrayna elə azarkeşli eləyirdim ki, hətta mən çox sevindim ki, bunlar 8-də bir finala keçdilər. Həm istəyim odur, həm istəyim. Amma bir faktor da var ki, misal üçün, düzdür, İsveçlə də İskandinav ölkəsidir, yəni o fiziki baxımdan güclü bir rəqibdir. Amma mənə gəlir ki, 2-1 Ukrayna. Keçəcək. Deməli, Ramiz Əhmədov söylədi, Ukrayna 2-1, penaltilərdə də İngiltərə Almanları uduzacaq. 4-də 1-in artıq bəzi cütlükləri bəllidir. Məsəl üçün, onlardan biri İspanya İsveçlə cütlüyü. İspanların biraz bəxti gətirdi deməyə, çünki İsveçlə heç də ipə-sapa yatan bir rəqib deyil. Mən sizə bir söz deyim. Deməli, çoxdan bir onu, necə deyim, bizdə bir söz var, bir yaşlı kişilər o sözü bilər. Braziliya məşqçisindən soruşurdular ki, siz necə belə yaxşı futbol oynayırsınız? Deməli, Braziliyanın məşqçisi bilmirəm hansı idi kimi o vaxtı, qayıdıb deyir ki, bizdir. Siz nə qədər bacarırsınız, qol vura bilərsiniz. Amma biz nə qədər istəsək. İndi bu günləri də baş gir verin. İspaniya milli komandası, deməli, 2 nəfər cəmi qalıb da o heyətdən. Gürt zamanlaşma gəlib, amma həmən stil, həmən o pas vermək. Bunlar bir sinəcə, belə pismasın, elə bil. Bunlarda bu var. Həm gendirəm, dediyim ki, mentalitetən vergi var. Yəni, bunlar istəyə görə, bu pas oynamağa görə, deməli, subot elədilər dünənləri. Siz bizə 3 dənə vurdunuz, biz də sizə nə qədər istəsək, 5 dənə vurdunuz. Yəni, ona görə mən gendirəm çempion. Çempion, mənlə gəlirəm ki, çempion da olmasa, amma finalda mən haradasa gözləyirəm İspaniyanı, bu 100%, yəni İspan mükəmməl komandadır. Məsələn, Avropa çempionası ölkə olar? O, biraz çətin sualdır. Burada mənlə gəlir ki, sensasiya da ola bilər.
Ben size diyeyim, İsveçli. Bahçede oynayan da Wales'dan. Benim çok hoşuma geldi o komanda. Çok hoşuma geldi. Burası bunların bir balaca bəxtleri getirmedi ki, bunlar İspanlarla düşüblər. Ne bileyim, valla her şey olabilir. Ama deyirəm, Azərbaycan azarkeşlərin bir balaca yaxşı olmadı da, ne mənada? Çexiya, Danimarkanın burada olması. Daha maraqlı ölkələr gələ bilərdi. İnanırsınız Anar Bey, bu günleri, indi Allah aşkına sizin de, benim de harici ülkelerde o kadar əlaqələrim, dostlarım var. Yani elə ülkelerden bu günleri Bakıya gelmek istiyorlar. Elə ülkelerin arzusu var, gelip Bakını görmek istiyorlar. O günleri ben bakıram, deməli, mənə çok böyle hoş geldi ki, dediler, Bakı şehri dünyanın en güzel şehirlerinden biridir. Yani eğer bu günleri Çexiya ve Danimarka komandalar buraya gelirlerse Bakıya, bunlar, bu iki komanda çok bəxtəvər komanda. Razıyam. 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 İnanın ki, saatlerle sizden söhbət eləmək xoş olar, ama zamanı təslimi, program bitti. Ramiz Bey, çok minnettarım, iştirak ediniz, dəvətimi geri çevirmədiniz. Çok sağ olun Anar Bey, çok sağ olun. Size de minnettar edirəm. Çok sağ olun deyirəm ki, mən bu güzel ofisi dəvət elədiniz. Minnettarım size. Sabah inşallah işte görüşürüz. Sağ olun, sağ olun. Salamat kalacağın Azərbaycan. İdman rəqabətdir. İdman həyəcandır. İdman bayrağı yüksəyə qaldırıb himni səsləndirməkdir.